Tamam, Aziz'le maçlaştı. Daha bir Aziz Bey bizim qonağımızdı. Almasıdır. Aziz Bey, günlerde Facebook ağırdı. Çok bir yerde cinayet işi daşıyorlar bu Facebook'tan. Bilmiyor biz niye. Bazı zamanlar yolundan çıkıyorlar. Evinden, ne bileyim, karışmıyorlar. Anca böyle çaktılar. Facebook almak kastığından Instagram. Böyle şeyler mağlanmıyorlar. Siz kivaştınız ya, bu niye beğenmişsinlerdi? Zaman dəyişik bir olsa bize yer gəlir. Ya, şimdi gəlin. Əvvəlcə verdiyi suala görə təşəkkür edirəm sizə. Çox sağ olun. Allah canınızı sağ eləsin. Allah razı olsun. Allah nə muradınızı versin. Gülməyə. Yəni ki, bu gülməli də olsa biraz acınacaqlıdır. Bu Facebook əslində Facebook, Instagram bunlar hamısı deyilənlərə görə insanları bir-birinə yaxınlaşdıran sosial şəbəkələr və bu kompüterlər yeni ixtiralardır. Ya bu Facebook icad olunub ki, insanlar bir-birləri münasibət qurdun. Bu icad olunmuyor ki, kimsə kiminsə şəklini çəksin, atsın. Ya məsələn, yuxudan durur, şəklini çəkir, atsın. Sən ağız in, kiməsə lazımdır. Ən son gördüm ha.